Ermənistan mediası Nikol Paşinyanın Erməni tarixi adlı dərsliklərin Ermənistan tarixi ilə dəyişdirilməsi təklifini yenidən gündəmə gətirib. Narazılıq yaradan əsas məsələ dəyişikliyin olacağı təqdirdə Artsax hərəkatı və Qondarma Dağlıq Qarabağ Respublikası tarixinin dərsliklərdən çıxarılması ehtimalı olub. Bu fikir ölkədə müzakirələrə səbəb olub. Xalq hesab edir ki, baş nazirin bu addımı erməni xalqının tarixdəki milli azadlıq mübarizəsinə və milli ideallarına ciddi zərbədir. Tarixçilərin sözlərinə görə, erməni ictimaiyyəti bu təklifi bir mənalı qarşılamasa da, dəyişiklik məsələsində məntiqsiz bir nüans yoxdur. Çünki mövcud tarix özündə həqiqətləri əks etdirmir. Bilirsiniz ki, ermənilərin tarixi dedikdə, ümumiyyətlə o dərsliklərdə erməni millətçilərinin qonşu xalqlara, qonşu dövlətlərə qarşı ərazi iddiaları qabarıq şəkildə öz əksini tapmışdır. Qardaş Türkiyəyə təkcə elə 6 vilayətinə, Türkiyə dövlətinin 6 vilayətinə ermənilərin ərazi iddiaları var. Bundan əlavə Azərbaycanın tarixi torpaqları olan, ayrılmaz bir hissəsi olan Qarabağa qarşı, Zəngəzura qarşı tarixi iddiaları var. Bütünlüklə, ümumiyyətlə, dənizdən dənizə erməni dövlətinin yaradılması ilə bağlı ümumiyyətlə, xəstə bir xülya var. Uzun illərdir ki, Ermənistan tarixi erməni tarixi adı altında tədris olunur. Bu ideologiya altında Ermənistan Azərbaycan torpaqlarının 20%-ni 30 il ərzində işğalda saxlayıb. Analitiklər hesab edirlər ki, hökumət başçısının dəyişiklik etmək istəməsinin səbəbi erməni tarixinin mövcud reallıqlara uyğun olmadığını dərk etməsidir. Paşinyan hakimiyyətə gəldikdən sonra erməni milli siyasətini Ermənistan üzərindən yenidən dizayn etməyə çalışır. Çünki xəyali Ermənistan ideyası sonunda təhlükəli ola bilər. O yaxşı başa düşür ki, saxta ideya ideologiyalarla rəsmi İrəvan qonşuları ilə münasibətləri normallaşdıra bilməz. Mümkündür ki, necə ki Ağır Dağı Ermənistan ərazisində olmadığı üçün onu yüksək zirvə kimi kitablardan çıxarıb, dərslərdən çıxarıb yerinə Alagöz Dağını, indiki Ermənistan ərazisindəki Tarixi Azərbaycan Dağını əlavə eləməyə çalışırdı Paşinyan. Bu şəkildə də ümumi mifik erməni tarixindən, konkret Ermənistan Respublikasının tarixindən, həmin ərazinin və oradakı erməni deyək ki, əhalisinin tarixinə yönəlməyə çalışır. Və əlbəttə ki, bu erməni şovinistləri, erməni millətçiləri, dənizdən dənizə erməni xəyalı yaşayan deyək ki, erməni diasporasını narahat edir. Dəyişikliyin həyata keçiriləcəyi təqdirdə Ermənistanın 27 milli qəhrəmanından azı 17-si tituldan məhrum edilə bilər. Buna səbəb həmin şəxslərin 2-ci Qarabağ müharibəsi zamanı separatçı qüvvələrin tərəfində döyüşərək öldürülmələridir.